Salam əziz qardaşlar, əziz izləyicilər. Xoş gördük hər birinizi. Əziz qardaşlar, bu gün fevral ayının 24-ü 2026-cı il. Əziz qardaşlar, buyurun baxın, bax belə 3 baş yanı balalı inək satılır. Videoya sona qədər baxın, mallardan tam məlumatınız olsun. Əziz qardaşlar, gördüyünüz bu inək mal sahibinin dediyinə görə 3-cü qarına doğub. Simentalın mələzidir, erkək balalıdır. Südü səhər axşam mal sahibinin dediyinə görə 10-11 litr. Buyurun baxın əziz qardaşlar. Videoya sona qədər baxın. Mallardan tam məlumatınız olsun. Əziz qardaşlar, gördüyünüz bu inəkdən mal sahibinin dediyinə görə 3-cü qarına doğub. Təmiz simentaldır, dişi balalıdır. Südü səhər axşam mal sahibinin dediyinə görə 8-9 litr. Qiyməti 3550 manata deyilir. Real alıcı olsa qiymətdə razılaşma yeri var. Videoya sona qədər baxın. Üçüncü maldan da məlumatınız olsun. Kim də almaq istəyirsə, getsin yerində sağsın, yoxlasın, alsın. Ünvan Cəlilabad rayonu. Bax belə tam ətraflı mal sahibi malını çəkir. Baxın, bəyənirsinizsə əlaqə saxlayın, danışın. Gedin yerində də sağın, yoxlayın, alın. Uzaq bölgələrə mal sahibindən danışsanız çatdırılması var. Bax, əmcəklərini də çəkir, döşünü çəkir. Buyurun, baxın. Keçək üçüncü malın təqdimatına. Əziz qardaşlar, gördüyünüz bu inəkdə mal sahibinin dediyinə görə üçüncü qarına doğub, qara şiveslərdəndir, dişi balalıdır. Südü səhər axşam mal sahibinin dediyinə görə 12-13 litr, qiyməti 3700 manata deyilir. Real alıcı olsa qiymətdə razılaşma yeri var. Buyurun baxın qardaşlar, kim istəyirsə əlaqə saxlasın. Ünvan Cəlilabad rayonudur. Kanalımıza da abunə olub videolarımızı bəyənməyi unutmayın, zəhmət olmasa. Yeni mallardan xəbərdar ola biləsiniz. Mal da göz qabağındadır. Almaq istəyən qardaşlar əlaqə saxlaya bilər. Əlaqə nömrəmiz həmişəki kimi videolarda var.